Hava Nəqliyyatında Baş Gömrük İdarəsinin Bakı Kargo Terminalında Beynəlxalq Sürətli Poçtlaşma Şirkəti vasitəsilə Azərbaycan Respublikasından Yeni Zelandiyaya göndərilən poç bağlamasına keçirilmiş baxış zamanı gömrük nəzarətindən gizlədilən 3 ədəd bükümdə külli miqdarda 1000.98 gram metamfetamin psixotrop maddəsi aşkar edilib. Fakla bağlı Əməliyyat İstintak Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 206.3.2, 234.4.1, 234.4.3 maddələri ilə cinayət işi başlanıb. Aparılmış istintak zamanı qeyd edilən cinayəti törətmiş şəxs müəyyən edilərək cinayət məsuliyyətinə cəlb edilib və barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Hazırda cinayət işinin istintakı davam etdirilir.